Vaqif gözəlləməsi oxuduq qulaq asanların hamısınıza. Şair Atif İnci'dir. Ona can sağlığı, size de ömür xoşluğu, can sağlığı arzulayım. Yazır şiir. Sevmirdin, əzəldən yar demeydin. Axı her sözü bəhanə tutmağın nədir? Az bir zaman yar dedin ha məhəbbət ilə. İndi gözdən salıb atmağın nədir? Bu barəsi necədir? Hamızın sağlığı var. Dostu gərəflər, satmağın nədir, sonuncu bəndir elədir.